Qazaaya uğrayan təyyarənin pilotu qatarla toquşmadan saniyələr əvvəl kabinədən çıxarılaraq xilas edilib. Hadisə Losanxelesdə baş verib. Pilotun xilas edilmə anı xüsusi xidmət orqanının əməkdaşının üzərindəki kameraya əks olunub. Məlumatda görə Cessna 172 yüngül motorlu təyyarə Whiteman hava limanından qalxdıqdan sonra sərt eniş edib. Və dəmir yol keçidinin üstünə düşüb. Əməliyyat xidmətinin əməkdaşları pilotu qəzağa uğrayan təyyarədən çıxara biliblər. 1 saniyədən sonra qatar yüksək sürətlə təyyarəyə çırpılıb. Qəzanın səbəbləri hələ də araşdırılır. Pilot kabinədə tək olub. Yüngül xəsarətlər alan pilot xəstxana yerləşdirilib.